baxdığımız o səhnələr əlbəttə adamın ürəyini dağlayır. Bu zəlzələ elə bir olaydı ki, o insanlardan, elmdən, texnologiyadan asılı olmayaraq bu yer kürəsində vaxtaşırı baş verən bir təbii fəlakətdir, təbii olaydı. Amma inkişaf eləmiş ölkələrdə bu seismoloji təhlükəsi olan, zəlzələ təhlükəsi olan deyək ki, bölgələrdə evlərin tikintisidir, yəni ona hazırlıq elə olur ki, hətta 9 bal səviyyəsində olan zəlzələdə də insanlar xəsarət görmür, binalar salamat qalır. Amma təəssüf ki, bizim bugün güneydə yurtdaşlarımızın yaşadığı evlər, o kənddəki evlər palçıqdan, torpaqdan olduğu üçün hətta o zəlzələnin gücü çox yuxarı olmasa da 6.2 elə də böyük deyil, amma nəticəsinə baxanda adam ürəyi dağdaq olur ki, kəndlər onlarla, kənd artıq yerlə yeksan olunubdur. İnsanların mali mülkü torpaq altında qalıbdır, hələ çoxu da bir neçə gün torpaq altından çıxarıla bildi. Bəziləri də hələ tam məlumatımız yoxdur ki, hansı kənddə nə qədər deyək ki, dünyasının dəyişən var, yaralı var. Bunlar hamısı hesabat aparılmalıdır. Bugün ümumiyyətlə biz Güney Azərbaycanda olan bu son dəprəmin, zəlzələnin o görüntülərindən daha çox, bugünkü vəziyyətindən daha çox ümumiyyətlə zəlzələ haqqında çalışacaq, söhbət eləyək və elmi söhbət eləyək, bunun elmi əsaslarından söhbət olsun. Ona görə mən bugün dəvət elədiyim Tahir bəy sahənin Respublikada tanınmış uzmanıdır, mütəxəssisidir. Mən özüm bu sahədə elə bir bilgim yoxdur. Mənim özüm üçün də maraqlıdır ki, bu zəlzələ necə olur, haralarda olur, bunun nəticəsi nətər olur və bundan əhalini xilas eləmək üçün hansı addımlar atmaq lazımdır. Yəqin bu istiqamətdə böyük vaxtımız da var, geniş söhbət olacaq. Mən sözü Tahir bəyə verməmişdən əvvəl onu deyim ki, Cavad bəy təxminən təqdim elədi qonağımızı. Mən bir daha təkrar edirəm, Milli Elmlər Akademiyasının seismoloji mərkəzinin şöbə müdürü Tahir Məmmədli elmlər doktorudur, geologiya, mineralogiya elmləri üzrə tanınmış mütəxəssisdir və ümumiyyətlə bu nadir sənətdir. Təbii ki, insanlarımızın çoxu bu sahə ilə elə də yaxından tanış deyil. Şəxsən mən özüm uzaqdan uzağa bilirəm ki, belə bir elm sahəsi var. Amma o elm sahəsində nədən bəhs olunur, onun obyekti nədir, tədqiqat metodları nədir, bunlar əlbəttə ancaq uzman bilər və suallarımıza da uzmanlar cavab verə bilər. Bəyəx Cavad bəy bir replika verdi ki, İran parlamentində bu zəlzələn olacağı haqqında millət vəkilləri bir neçə ay əvvəldən söhbət eləyiblər. Ümumiyyətlə, təxmini proqnoz vermək olar ki, hansı bölgələrdə, hansı deyək ki, mahalda zəlzələ gözlənir. Amma o nə vaxt olacaq, hansı gün olacaq? Onu hələ bugünkü elm dəqiq vaxtını müəyyənləşdirə bilmir. Elə bu verilişdən biraz qabaq mən Tahir bəylə söhbətimdə elə bu sualı vermişdim. Hətta bəzi heyvanlar zəlzələn olacağını əvvəldən hiss eləyirlər. Bildiyimə görə atlardır, nə bilim, sıçanlardır və yaxud Tahir bəy söhbətində yəqin bunların üzərində durar. Görünür onları ultra səsləri yerin alt qatlarında gedən o dəyişiklikləri, o ultra səsləri insanlardan daha tez alırlar və o instinktdən çalışırlar ki, həmin bölgədən uzaqlaşsınlar. Amma təəssüf ki, elm və texnologiya, baxmayaraq ki, aya, Marsa
uzaylara kosmik raketler gönderir ama elm ve texnika bildiğim kadarıyla hala bugün hansı gün, hansı saatte, harada zelzel olacağını dəqiq prognozunu verə bilmir. Mən bu giriş sözümdən sonra sözü Tahir müəllimə bırakıram. Tahir müəllim, hoş gəlibsiniz. Və bayaqdan dediğim kimi bizə bir məlumat verin ki, ümumiyyətlə bu seismologiyada nədən məşğul olunur? Ümumiyyətlə zəlzələ nədir? Mümkün qədər vaxtımız da var. Bu izahları verdikcə yəqin suallar da çıxacaq ortalığa, suallarla müraciət edəcək. Sonra biz bir neçə şəkil göndərdik ora. Onların o məqamı gələndə Rauf bəy onları aça bilibsə, onu da mədiyərsiz şərə verər ki, o şəkilləri qoysunlar, onlar üzərində cavab verəsiz. Buyurun. Öncə mən Firdun bəy, soydaşlarımızı salamlayıram sizin kimi və orada zəlzələ zamanı həlak olmuş insanlara Allahdan rəhmət diləyirəm. Xəsarət alanlara şəfa diləyirəm, qalanlara başsağlığı verirəm. Yəni öz millətimizdir, öz xalqımızdır, belə dəhşətli hadisəyə düçar olmuşlar. Onu deyim ki, zəlzələlər dünyada müşahidə olunan təbii fəlakətlərin ən dəhşətlisidir. İllərlə, 30 il, 40 il insan yaratdığı, qurduğu binaları, qurğuları hamısını saniyələr ərzində məhv edən bir fəlakətli hadisədir. İnsanları özlərini məhv edən hadisədir. Bu təbiət hadisəsini öyrənməklə mən deyərdim, digər elmlərdən fərqli olaraq son 100-120-130 ildir ki insanlar məşğul, dərindən məşğul olurlar. Ona görə də seismoloji elmində indi alınan maliyyətlər əslində çox böyükdür, hərçənd ki çox məsələlər həll olunmamışdır. Zəlzələlər niyə baş verir? Mən elə buradan başlayayım izah eləməyə, sonra tədricən yəqin suallar da çıxar və daha geniş söhbət apararıq. Yer qabığında müxtəlif tektonik proseslər nəticəsində yer qabığı deformasiya uğrayır. Yəni xarici qüvvələr təsir elədiksə deformasiya uğrayır yer qabığı və orada toplanmış gərginlik müəyyən həddə çatdıqdan sonra, kritik həddə çatdıqdan sonra ani qəfləti qırılma baş verir və həmin qırılma nəticəsində yer sirkələnir, zəlzələ baş verir. İndi əsas məsələni qeyd eləmək lazımdır ki, bu yer qabığı niyə deformasiya uğruyur? Tədqiqatlar göstərmişdir ki, yer qabığı bir sıra tektonik piltələrdən ibarətdir. Bilmirəm, indi hamı piltə sözünü başa düşür, düşmür. Bəzən bizim Azərbaycan dilində burada tava şəklində də tərcümə edirlər. İngiliscə plate deyirlər, yəni ki, termini yaxşı başa düşməyənlərsən deyirəm, plates. Onu mən də yer qabığı müəyyən istəyirəm, mən izah eləyəcəm necədir. Bundan əvvəl də deyim ki, təxminən 1960-70-ci illərə qədər deməli, dünya alimləri belə qəbulündə yer qabığı bir tərəfi qalxır, digər tərəfi inir, buna geosinklinal proses deyirdilər və bunlar bir tərəfi qalxırdı, bir tərəfi inirdi, onun nəticəsində təzadlı hərəkətlər əmələ gəlirdi və yer qabığında qırılmalar baş verirdi. Amma bir yer qatının niyə bir tərəfin qalxıb, digər tərəfin inməsini tam izah eləyə bilmirlər. Deyirlər, yerin təhərində gedən o magma kütləsi konveksiyon hərəkətlər edir və belə proseslər yaradır. Bu nəzəriyyə qəbul olunsa da bir çox məsələləri izah edə bilmirdi. Yəni şübhəli qalırdı. Müxtəlif alimlər bununla razılaşmırdı və razılaşmırdılar və bu elmi tədqiqatı inkişaf elətdirdilər. Son 60-70 ildə nəhayət ki, müəyyən olundu ki, yer qabığı bir çox tektonik piltələrdən ibarətdir. Tektonik piltə deyəndə mən məsələn izah eləməsin deyim, Ərəbistan yarımadasını təsəvvür edin, o birdən tektonik piltədir ayrıca. Məsələn, gözün qabağına gətirsiniz Afrika qitəsi və Amerika qitəsi, hissedirsiniz ki, o elə bil oradan qopub ayrılıb, konturları uyğun gəlir ora. Tədqiqatlar göstərib ki, əslində doğrudan da belə olub. Neçə milyon, milyardlar il bundan qabaq o qırılıb və parçalanıb və beləncib bir çoxlu qitə demirə, bəli, qitədən də xırda strukturlar var, onlar da piltədir. Məsələn, Ərəbistan yarımadası qitə deyil, amma bir tektonik piltə kimi ayrılır, bu da hərəkət eləyir. Afrika qitəsi bir ayrıca hərəkət eləyir, Avrasiya qitəsi ayrıca hərəkət eləyir, Axot dənizi